Dost ölkələr olan Azərbaycan və Macaristan iqtisadiyyat və ticarət sahələrində əməkdaşlığı fəallaşdırmalıdır. Xüsusilə də işğal altında olan ərazilərimizin azad edilməsindən sonra orada yenidən qurma sahəsində çoxlu imkanlar mövcuddur. Bunu Prezident İlham Əliyev Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siartonu video formatda qəbul edərkən deyib. Həmin ərazilər tamamilə viran qoyulub və yəqin ki, siz də həmin video materiallarla tanışsınız. Oralar darmadağın edilib və biz həmin əraziləri sıfırdan yenidən qurmalıyıq. Söhbət Azərbaycanın böyük bir hissəsi, 10.000 kvadrat kilometrdən artıq ərazidən gedir və biz bu işi tərəfdaşlarımızla əməkdaşlıq şəraitində icra etmək istəyirik. Mən artıq bir neçə dəfə bunu ictimai şəkildə bəyan etmişəm ki, biz dost ölkələrdən olan şirkətləri əməkdaşlığa dəvət edəcəyik. Macaristan Azərbaycanın ən yaxın dostlarındandır. Əminəm ki, Macaristan şirkətlərinin də azad edilmiş ərazilərdə bizimlə birlikdə çalışmaqla bağlı çoxlu imkanlar olacaq. Digər sahələrdə də imkanlar mövcuddur. Bilirəm ki, kənd təsərrüfatı və texnologiya sahələrində böyük potensial var. Biz azad olunmuş ərazilərdə müasir infrastruktur və şəhərsalma layihələrinin icrasını planlaşdırırıq. Beləliklə, görüləcək işlərin həcmi böyükdür və əminəm ki, səfəriniz çərçivəsində həmkarlarınızla bu məsələləri ətraflı müzakirə edəcəksiniz. Ölkə başçısı qeyd edib ki, Azərbaycan Avropa İttifaqı ilə sazişin müzakirəsinin yekun mərhələsindədir. Pandemiya və müharibə səbəbindən bu müzakirələr müvəqqəti dayandırılsa da, sazişin müddəalarının mütləq əksəriyyəti artıq razılaşdırılıb. Prezident İlham Əliyev qarşıdan gələn aylar ərzində daha böyük irəliləyiş olacağına əminliyini ifadə edib. Macaristan Xarici İşlər və Ticarət Naziri Peter Siarto çıxışında Macaristanın Azərbaycanın beynəlxalq səviyyədə tanınan sərhədləri çərçivəsində suverenliyini dəstəklədiyini qeyd edib. Bildirib ki, son bir neçə 10 illik ərzində Azərbaycanın bu hüququ pozulmuşdu və Macaristan bununla bağlı mövqeyini gizlətməyən ölkələrdən olub. Macaristan rəsmisi bundan sonra da bu məsələ ilə bağlı mövqelərini aydın ifadə etməkdə davam edəcəklərini vurğulayıb.